Qubada ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Daxili İşlər Nazirliyinin verdiyi məlumata görə, ötən gün Quba Xanalı yolunun 3-cü kilometrliyində Quba rayon sakini Fərhad Talıbovun idarə etdiyi VAZ 2107 və Bakı şəhər sakini Nigar Məmmədovanın idarə etdiyi Infiniti markalı nəqliyyat vasitələri toqquşub. Hadisə nəticəsində Fərhad Talıbov, eləcə də sərnişinləri Süphan Salmanov və İlkin Rızayev aldıqları bədən xəsarətlərindən hadisə yerindəcə keçiniblər. Avtomobildə olan digər iki nəfər də müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Faktla bağlı Quba rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.